Son dəqiqə. Manaf Ağayev həbsdən buraxıldı. Son dəqiqə məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni Manaf Ağayevin həbs müddəti başa çatıb. Bu barədə Lent Azam müğənninin oğlu məlumat verib. 15 sutkalıq həbsi başa çatan Manaf Ağayev ötən gecə azadlığa buraxılıb. Qeyd edək ki, Manaf Ağayev işxaldan azad edilmiş Füzuli rayonuna icazəsiz səfər etdiyi üçün fevralın 18-də məhkəmənin qərarı ilə 15 tutquğa həbs edilmişdir.